Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ukrayna'nın Bakhmut şehri tamamıyla Rusya ordusunun nəzarətine keçib. Oxu24.com haber verir ki, bu barədə Rusya Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, Wagner özel hərbi şirkəti Artilleriya və aviasiyanın dəstəyi ilə həyata keçirilən hücumu başa çatdırıb. Rəsmi Kiyev məsələyə münasibət bildirməyib.